Üçüncü sualımız belədir. Verilmiş xüsusiyyətlər hansı janra uyğundur? 1. AABBCC şəklində qafiyələnir. 2. Beyitlər şəklində qurulur. 3. Qafiyəli beyitlərdə fikir tamamlanır. Həmin şəkillərdə siz bilirsiniz ki, klassik şeirin bir çox janrlarında ikili qafiyələnmə var. Yəni 2 beyitlik var. Qəzəldir, qəsdədir, qıtədir. Bunlar beyit-beyt üzərində qurulur. Tənqəsdə dəvəzən ilk bəitində qafiyə quruluşu AA gedir, amma qəzəlin digər bəitlərinin qafiyə quruluşu BA C A şəklində davam edir. Ümumiyyətlə, yəni hər ki misrası öz arasında qafiyə ilə Şeir nədir? Burada cavab olaraq B çıxacaq. Bilirsiniz ki, məsnəvi qafiye quruluşu AA BB CC şəklindədir. Məsnəvlər beytlər şəklində qurulur və hər bir qafiyəli beyitdə sə fikr tamamlanır. Birisi rübai dördlüktür. O, beyit şəklində qurulur. Qəsdə də bilirsiniz ki, qafiye quruluşu qəzəldəki kimidir. Bucür deyil. Qəzəl də qafiye quruluşu AA BA C A şəklindədir. Bitəsə qafiye quruluşu 1-ci və 3-cü beytin qafiyələnməsi olmur. Demək ki, bizim 3-cü sualın cavabı B variantıdır. Məsnəvi